2016-cı ildə aprel döyüşlərində kəşfiyyatçı kimi döyüş tapşırığını yerinə yetirərkən miniyyət Şükrə məğlum biri yoxdu. Belə şey olar. Sonra gedirəm, mənə üçüncü qrup verirlər. Nə dərdimizi deyənmirik, nə içəri qoymurlar, qapıya polislər qoyublar, qonuda çıxar, girir, çıxar, sürə. Adam özünə olan münasibətdən nifrət edir. Kanalımıza müraciət edən Hacıqabıl rayon sakini Qazi Rizvan Qarayev bildirir ki, o 2016-cı il aprel döyüşləri zamanı kəşfiyyatçı olaraq döyüş tapşırığını yerinə yetirərkən miniyə düşüb və bir ayağını itirib. Əlavə edir ki, buna baxmayaraq 6 aydır pensiyası kəsilib və daha sonra isə onun 2-ci qrup əlilliyi 3-cü qrup əlilliyi ilə əvəz edilib. Şikayətçi kanalımız vasitəsilə aidiyyatı qurumlara səslənərək bu məsələdə ona yardım edilməsini xahiş edir. Təfərrüatlar video reportajda. 2016-cı ildə aprel döyüşlərində kəşfiyyatçı kimi döyüş tapşırığını yerinə yetirərkən miniyyət Şükrə məğlum biri yoxdur. Mənim pensiyamı kəsiblər 5 aydır, 6-cı ayda dahi, sentyabr ayından bəri mən bir qəpik nə pensiyam ala bilirəm, nə təqaüdüm ala bilirəm. İndi də gedirəm ora komissiyasız, yoxlamasız, yatsız mənə 3-cü qrup verir, halbuki Allahdır ki, get sənə mən qrupuna təmin olunasam, 15 gündən sonra get kartuza bulu çıxar. Belə şey olar, sonra gedirəm, mənə 3-cü qrup verirlər. Nə dərdimizi deyənmirik. Nə içəri qoymurlar, qapıya polislər qoyublar, qonuda çıxar, girir, çıxardı sürə. Adam özünə olan münasibətdən nifrət edir. Belə şey olar, qardaşlar. Cənab başçımız tərəfindən, dövlət başçı tərəfindən maşınla, nə bilim, layiq görülmüşəm. Şücaətə görə medalına tərtib olunmuşam, Zakir Həsənov tərəfindən şəxsən. Mehriban xanım protezlə təmin edib. Təqaüdüm kəsilib, nə bilim, yəni, bilmirəm, nə deyim, şey, qardaşım, Allahın da olsun. Adam, yəni, çox pis vəziyyətdədir. Xahiş edirəm. Dəstək olan yoldaşlar, mənim, tək mən də deyirəm, mənim kimi çox oğlan var. Bir dəqiqə o əlillərin qrup verilən yerin qabağı Allah haqqada müstəhsiz orada. İçəri girmək bir dəqiqə normal adam üçün çətindir. Zaman bir hamı şikastı, və deyirsən qazıya hörmət, o da düzdür. Hamı şikastı burada. Ora, ehtiyac olmayan gələr ora, qardaşlar. Allah haqqı gəlməz. Mənim vəziyyətim yaxşıysa, neyin nə üçün verdik biz bılıq? Neyin nə 6 aydır qalmışam üçün yollar uzayam mən? Ya mənim sağlamlığımı bərpa edir. Ya da mənim pensiyamı, qrupumu qaytarın yerinə. Elə şey olar, Allah övladlar bizim başına gətsin sözün. Belə şey olar, ha. Hasanacan belə gedəcək, bu. Hasanacan belə olar. Dövlət başçısı deyir, qanadı göstərim. Gəlirsən, icra başçı tapmaq olmur. Səlim Müslüm, nədir bu? Səlim Müslüm, görən hazır. Mehriban xanım bizimlə görüşdü, ha. Allahım da olsun. 16 tane qazinə. Biz bu təzə naziri tapamırıq, ya. Tapamırıq, ya qardaşım. Nazirə getir. Deyir ki, qrup verin mənə. Qrupu verənə şikayətimi qoymurlar, deyim. Sözümü qoymurlar, deyim. Deyir nazirliğe, deyir ama ben bura verir. Bir grup nazirliğe beni yollaysan sen. Gettim de kardeşim, nazirliğe de görürüm eləncini. Deyir biz seçtiğiyle mörük qaydırın ile ora. Qaydıram, deyirler gid məhkəməyə şikayet elə. Gedirəm Bakıda bir de məhkəmə tapıram ora. Deyirler biz baxmırıq ona rayonun məhkəməsinə şikayet eləməlisən. Yani bilmirəm neyiniyim de mən. Həqiqətən bilmirəm neyiniyim. Allahımız anında olsun. İkinci grup yedim, beşildi. Soruşuram da ki bunda artıb azalma yoxdur ki deyirler yox. Ama üçüncü grup verirler mənə. Üçüncü qrup, ey qardaşım. Allah bunlara nəhlət eləsin. Allah bunlar qiriyyətdə olanları sındırıb, özünüz qidəsizsiz. Allah haqqı, biz o vəziyyətə gətirəməyəsiniz. Ya da bazen o qədər qiriyyətdə olanlar var ki. Sizi çıxartdıracaq ama belə də olmaz da, öz vicdanınızı qabağınıza qoyun. Kanal 13 olarak məsələ ilə bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsi ilə əlaqə saxladıq. Qurumdan bildirildi ki, bu günlərdə Rizvan Qarayevin əlillik müddəti başa çatdığını nəzərə alaraq ona müddətsiz əlillik təyin edilib. Ötən il qanunvericiliyə edilmiş humanist dəyişikliyə əsasən təkrar əlillik əvvəlki əlillik müddəti bitdiyi tarixdən 6 ay ötməmiş təyin edildikdə ötürülmüş müddət əlillik dövrü hesab edilərək həmin müddət üzrə də əlilliyə görə sosial ödənişlər verilir, deyə mətbuat xidmətindən bildirilib.